Salam uşaqlar. 25 iyunda başda tutmuş 11-ci sinif buraxılış imtahanı suallarına izahatlar vermək istəyirəm. Birinci sual, 10% bu olan ədədi tap. Bilirik ki, bu çox asan sualdır. İlk öncə nəyədən başlamaq lazımdır? Əlbəttə ki, bu kəsri sadələşdirib ixtisar eləmək lazımdır. Və sonra 10% həmin olan ədədi tapacaq. Çox sadə. Nə edəmişəm? Bu 0,81-dir, bu 0,6-dır. Vergüldən sonra 2 ədəd var, vergüldən sonra 2 rəqəm var. Yəni ki, bunu da 100-ə vurub, bunu da 100-ə vura bilərəm. Bəli, 81-i 100-ə vurmuşam, eyni zamanda 0,6-nı da 100-ə vurmuşam. Baxın, 0,6-nı 100-ə vuranda 6 eləyir, 0,81-i 100-ə vuranda 81 eləyir. Keçirəm buna. 4,8-də vergüldən sonra 1 dənə rəqəm var. 1,2-də də vergüldən sonra 1 rəqəm var. Ona görə bunu da 10-a vururam, bunu da 10-a vururam. 48, 10-a vuranda 12. Eyni zamanda burada da vergüldən sonra 1 rəqəm var, vergüldən sonra 1 rəqəm var. 3,6-nı 10-a vurdum. 36, 0,3-ü 10-a vurdum. Elədi 3. İxtisarımı aparmışam. 3-ü 12-yə vuranda 36 eləyir. Bu 36 ilə bunlar gedir. 48-lə 6-nı 6-ya ixtisar eləmişəm. Aşağıda qalıb 1, yuxarıda qalıb 8. 8-i də 81-ə vuranda eləyir 648. 10% 648 olan ədədi tapmaq lazımdır. 10% 648 isə deməli 100% x-dir. Mənə 100% olan ədəd lazımdır. X nəyə bərabərdə çarpaz vururam, 648-i 100-ə vurub ona bölürəm. O da elir 6480. Çox sadə idi. Keçirik digər bir suala. Deməli, belə bir alfa müstəvisi verilib. Deməli, bizə nə verilib? Bizə bu şəkildə verilib AD 2-dir deyir. AD burası 2-dir. BY 5-dir. Yazmışam bura 5. AB deyir 14-dür. Əgər AB 14-dürsə, məndən BC-ni soruşur. BC-yə bir dənə X yazdım. AB 14-dürsə, bura X-dür. Bura 14 çıxı X olacaq. Bəli, çünki 14 çıxı X-in üstünə X gəlsəm, elə 14 eləyəcək. Ona görə bura 14 çıxı X, bura X yazıram. Bir də baxın, baxın, bu bucaqla bu bucaq qarşılıqlı bucaqdır. Qarşılıqlı bucaqlar bərabərdir. Bu betdadsa, bu da betdadır. Onda bizə nə verir? Məsələn, bu da 90 dərəcədir, yəni perpendikulərdir buna. 90 dərəcə. 1 üç bucağın 2 bucağı bir-birinə bərabərcə bu üç bucaqlar oxşardır. Yəni, üç bucaq A, D, S ilə üç bucaq B, S, Y bir-birinə oxşardır. Oxşardırsa, amma bu beta bucağının qarşısındakı tərəf nədir? 2. Bu beta bucağının qarşısındakı tərəfə nisbəti, yəni 2-nin 5-ə nisbəti bərabərdir. 90-nın qarşısındakı tərəf, yəni hipotenuz 14 çıx x-ın, bunun qarşısındakı, bu 90-ın qarşısındakı tərəf nədir? X-a. 14 çıx x-ın x-ə nisbədir. Siz buradan həll edirik. Yenə çarpaz vururuq. 5-i 14-ə vurdum 70. 5-i x-ə vurdum çıxılsın 5x. 2-ni x-ə vurdum 2x. Bunu bu biri tərəfə keçirdən də 7x bərabərdir 70. X bərabərdir 77-yə böləndə 10. X deyilə BC idi. Bizdən də BC-ni soruşurdu. Cavab oldu 10. Keçirik digər bir sualı. Bu da 24 iyunda olan imtihandakı sualla demək olar ki, eynidir. Yəni, çox oxşuyurlar. Y bərabərdir 2x, x plus 2y bərabərdir 15 deyir. Tənliklər sistemindən x-ı tapın. Y-in yerinə 2x qoyacaq. Çox sadə. X qaldı yerində. 2x-ı 2-yə vursam eləyəcək 4x. X plus 4x bərabərdir 15. X-in üstünə 4x gələndə 5x eləyir. 5x 15-dirsə, x də bərabərdir 3-ə. 5-i neçəyə vursam 15 eləyir 3-ə. Və x-ı tapdım ki, x-im 3 edir. Keçirəm digər bir suala. 4-cü sual. Koordinatları A, 3, 9. B, 11, 3, C, 3, 3 olan 3 bucağın xaricini çəkmiş çevrənin tənliyini yazın. Belə bir koordinat sistemi çəkdim. Və verdiyi nöqtələri koordinat sistemində qeyd elədim. 3, 9. X-ə 3 verəndə Y, 9 alıb. A nöqtəsi qeyd elədim. B nöqtəsi nə deyil? X-ə 11 verib, Y-ə 3 alıb. X-ə 11 verib, Y-ə 3 alıb. Bu da olub B nöqtəsi. Baxın, Y-ın 3 qiyməti. Aha, B nöqtəsi. C nə deyir? 3, 3. X-ə 3 verdim, Y-ə 3 aldım. Bu da C nöqtəsi. Və həmin nöqtələri birləşdirmişəm. Düz bucaqlı 3 bucaq yaranıb. Düzdür. Katetləri tapıram. Bu 9, bu 3. 9-dan 3 çıxanda buradan bura kimi məsafə olur 6. Düzdür. Baxın, burası 3, burası 11. 11-dən 3 çıxanda burası da oldu 8. Katetləri oldu 6 ilə 8. Hipotenuzu tapmağa nə var? Pifaqor teoremini tətbiq edirəm. 6-nın kvadratının üstünə 8-in kvadratını gəlirəm. Eləyir 36, üstə gəl 64. O da eləyir 100. AB-nin kvadratı əgər 100-dürsə, AB neçədir? 10. Yəni, 100-dən kök altından 10 çıxır. İndi, bu oldu 10. Hipotenuzu tapdım 10. İndi, mənə nə lazımdır? Deməli,
radiusu tapmaq lazımdır. Xaricinə çəkilmiş, baxın, mən biraz səliqəsi çəkmişəm. Xaricinə çəkilmiş çevrə, üçbucağın xaricinə çəkilmiş çevrənin radiusu hipotenuzun yarısına bərabərdir. Yəni AB-nin yarısına. AB 10-dursa, radius da onun yarısı 5-dir. Çevrənin tənliyini yazmağa keçirik. X minus A'nın kvadrat plus Y minus B'nin kvadrat bərabərdir R kvadrat. Mən əvvəlcə orta nöqtənin koordinatlarını tapmalıyam. Bura bir K nöqtəsi ilə qeyd eləmişəm. Tutaq ki, bura bir K nöqtəsidir. Orta nöqtənin koordinatları necə tapılırdı? X bərabərdir X1 plus X2 böl 2. Y bərabərdir Y1 plus Y2 böl 2. İndi 3-ün üstünə 11 gəlib 2-yə bölmüşəm. 9-un üstünə 3 gəlib 2-yə bölmüşəm. 3-ün üstünə 11, 14, 2-yə böldüm 7. 9-un üstünə 3, 12, 2-yə böldüm 6. K nöqtəsinin koordinatları oldu 7, 6. İndi tənliyi qurmağa, heç bir şey, hamısını tapmışıq. Tənliyi qurmaq çox asandır. İlk hız çıxılsın. A-nın yerində burada 7 durub, B-nin yerində də 6 durub. Burada R kvadratı, yəni radius da 5 olduğuna görə 5-in kvadratı və yaxud da elə buradan da bərabər 25 yaza bilərik. Çevrənin tənliyi hazırdır. Keçirik 5-ci suala. Aha, deyir ki, bu sadə sualdır, uzun görünməyinə baxmayın. Tural Səid və Akşinin birlikdə 240 manat pulu var. Səidin pulu Akşinin pulundan 2 dəfə çox, Turalın pulu isə Səidin pulundan 10 manat az olarsa Turalın pulunu tapın. Tural Səid Akşin deyir ki, Səidin pulu Akşinin pulundan 2 dəfə çoxdur. Səidin pulu Akşinin pulundan 2 dəfə çoxdur. Akşinin pulu x-dirsa, bu Səidin pulu Akşinin pulundan 2 dəfə çoxdursa, deməli bu 2x-dir. Yəni 2 dəfə çox deyəndə 2-yə vururuq. 2 dəfə çoxdur. Turalın pulu isə Səidin pulundan 10 manat azdır. Səidin pulu 2x idi axı. Bunun pulundan 10 manat azdırsa onu çıxıram. Üçünün bir yerdə də 240 manat pul vardı. Yəni Tural, Səid, Akşin üçünün bir yerdə pulunu toplasam 240 manat eləyəcək. Turalın pulu, Səidin pulu, Akşinin pulu 240 manat. 2x üstə gəl 2x elədi 4x. Üstünə də x gəldim elədi 5x. Çıxılsın 10 bərabərdir 240. 240-ın üstünə 10 gəldim 250. 250-ni 5-ə böldüm elədi 50. Mənim Turalın pulunu soruşurdu. Turalın pulu 2x minus 10-dur. Yəni 2-ni 50-yə vuraram. 100, 100-dən 10 çıxıram 90. Deməli Turalın 90 manat pulu var. Keçirik, birləşmələr nəzəriyyəsindən belə bir sual düşüb. Permutasiya n, n çıx 9 vur 11 faktorial bölünsün. Permutasiya n-dən n-ə. Əvvəlcə yada salıq, permutasiya necə tapılırdı? N-dən k-ya n faktorial, kəsir xətti məxrəcdə n minus k faktorial kimi tapılırdı. Gəlin onu burada tətbiq edək. Məsələn, bu ümumi olan böyük bir kəsir xəttimizdir, yəni budur. Sürətdə permutasiyanı açıram. N faktorial bölünsün. Bundan bunu çıxıram. Yəni N çıxılsın N minus 9. Qabaqda da bir dənə minus olduğuna görə bu minus üstə gəlmə olur 9. Bu N-lər buradan islah olunacaq. Vurulsun 11 faktorial. Məxrəci yazıram. Əslində yazmağa ehtiyac yoxdur, amma aydın olsun deyə yazıram. Bu hazır cavabı görsənir. N faktorial bölünsün N minus N faktorial. İndi gəlin bu n-lər islah getdi. Qaldı n faktorial. Burada qalmışdı 9 faktorial. Vurulsun 11 faktorial. Burada qaldı n faktorial. N-dən n çıxanda 0 faktorial eləyir. Biz də riyaziyyatdan bilirik ki 0 faktorial elə 1 deməkdir. N faktorial bölünsün 0 faktorial. Yəni n faktorialı da 1-ə böləndə elə mənası yoxdur da. Yəni elə n faktorialın özü qalır. Buradan n faktoriallar ixtisar olunur. 11 faktorial bölünsün 9 faktorial qalır. 11 faktorialı yazıram 9 faktorial vurulsun 10 vurulsun 11. Bu 9 faktoriallar buradan gedər. 10-u 11-ə vuranda 110 edər. Keçirəm 7-ci suala. Konusun ox kəsiyi bərabər tərəfli üçbucaq. Həcmi 9 kökdə 3 pi olarsa onun yan səthinin sahəsini tapın deyir bizə. Bəli, belə bir bərabər tərəfli konusun ox kəsi bərabər tərəfli üç bucaqdır deyir. Bəli, bərabər tərəfli üç bucaqdır deyir. Bu bir bizim konusumuzdur. Bu radiusdur. Bu da radiusdur. Əgər bərabər tərəfli üç bucaqdırsa, deməli üç tərəfi də bir-birinə bərabərdir. Bu uzun, yəni bu böyük. 2 R-dirsə, onda burası da 2 R-dir, burası da 2 R-dir, düzdür. İndi burası 2 R, burası R. Belə bir xassəmiz var idi. Mən buradan hündürlüyü endirmişəm bir dənə. Bura 90 dərəcədir. 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısına bərabərdir. Əgər bu tərəf hipotenuzun yarısına bərabərdirsə, deməli bunun qarşısındakı bucaq 30 dərəcə imiş. 30, 90, 60. Bu 30-dursa, bu da 30-dur. Çünki bərabər tərəfli üç bucağın bütün bucaqları 60 dərəcədir. Bəli, doğranımız oldu 2 yer. Bunlar doğrandı da, doğranımız 2 yerdir. İndi 30 dərəcəli bucaq qarşısındakı katet 30 dərəcəli bucaq qarşısındakı katet, daha doğrusu 60-ın qarşısındakı katet 30-un qarşısındakinin kökdə 3 mislinə bərabər. Yəni burası R-dirsə, burası R kökdə 3-dür.
Deməli, hündürlüyü R kökdə 3'e bərabərdir. Mənə də verib həcmi 9 kökdə 3 pi'dir. Həcm düsturu nədir? 3'də 1 pi R kvadrat H. Bu 3'də 1 pi R kvadrat H'ı bərabər eləyəcəm 9 kökdə 3 pi'ye. Amma H'ın yerinə R kökdə 3 qoymuşam. Baxın, 3'də 1 pi R kvadratı. Bir dənə H'ın yerinə yazmışam R kökdə 3. Bərabərdir 9 kökdə 3. Buradan pi'lər ixtisar olunur. Kökdə 3'lər ixtisar olunur. R kvadratını R'a vuranda eləyir R kubu. Tənasüb kimi 3'ü də 9'a vuranda eləyir 27. Deməli, radius 3 imiş. Yəni, nəyin kubu 27 verər? 3'ün kubu 27 verər də mənə. Radius tapdım 3. Yan sətin sahəsini istəyirdi. SM nəyə bərabərdir? Pi, R, L. L burada doğrandı. Gəlin doğranı tapaq. 2 R idi. Radius 3 isə 2'ni 3'ə vuranda doğranım oldu 6. Deməli, pi radiusu 3'dü. Doğranı 6'dı. 3'ü 6'ına vuranda eləyir 18 pi. Keçirik digər suala. 8-ci sual. Trigonometriyada bir çıxılsın kosinus 42 dərəcə bölünsün sinus kvadratı 21 dərəcə. İndi bunu sinus kvadratı alfa bərabər bir çıxılsın kosinus 2 alfa böl 2 düsturunu tətbiq eləməklə yazacaq. Yəni sinus kvadratı 21 dərəcəni yazmışam. Bir çıxılsın kosinus 42 dərəcə bölünsün 2. Sürət olduğu kimi qalır. Burada bir çıxılsın kosinus 42 dərəcə ixtisar olunur. Bu 2 qalxır yuxarı olur 2. Cavab oldu 2. Keçirik digər bir suala, 9-cu sual və törəmə. F bərabərdir y-nin üstünə x kvadrat plus 2 x, f ştirx 0-ı tapın, deyir mənə. Əvvəlcə bunu xatırlaq, y üstü x-in törəməsi bizə y üstü x verirdi. Amma burada mürəkkəb funksiyadır, yəni y-nin üstünə x kvadrat plus 2 x-dır. Deməli, y üstü x-in törəməsini tapdıqdan sonra bir dəfə də bunun törəməsini tapıb vuracağım. Bəli, f ştirx x-in törəməsini tapıram. Bunun törəməsi elə özü, bir dəfə də bax bu üstündəkinin törəməsi. X kvadrat plus 2x'in törəməsini tapıb və vuracağım. Bu qaldı yerində. Bunun törəməsi 2 keçir qabağı olur 2x. Üstə gəlinizin 2x'in törəməsi də 2 eləyir. İndi bizdən istəyirdi f ştirx 0-ı tapaq. X'dan yerinə 0 yazdım. 0 üstə gəl 0 eləyir 0. Yəni bu da oldu y-nin üstü 0. 2-ni 0-a vurdum. 0, 0-ın üstünə 2 gəldim 2. 0 üstə gəl 2, 2. Y-nin üstü 0, yəni istənilən ədədin üstü 0 bizə 1 verir. 1 vur 2, cavab oldu 2. Keçirik 10-cu suala. Kompleks ədəd də 10-cu sualımız. Deyir ki, z bərabərdir 1 çıx i-nin kvadratı plus 2 plus i kompleks ədədini cəlbi şəkildə göstərin. Z bərabərdir 1-cinin kvadratı. Müxtəsər vurma düsturunu tətbiq edirəm. Çıxılsın 1-ci ilə 2-cinin hasilini 2 misli. Üstə gəlsin 2-cinin kvadratı. Geri qalanında olduğu kimi köçürmüşəm. İndi baxın, 1, mənfi 2 i-nin üstünə i gəlsəm eləyəcək mənfi i. İ kvadratı bilirik ki, mənfi 1 deməkdir. İ kvadratı yerinə yazmışam, mənfi 1, plus 2 də qalıb yerində. Bərabərdir. Birlər islah olundu. Mənfi i çıx, plus 2, yəni 2 çıx i kimi dəyişdirmişəm. Keçirik 11-ci sualı. Düz bucaqlığın eyni uzunluğundan bu asan sualdır. Nisbətən deyəndə elə asan sualdır yəni. Amma deyim ki, 24-ün iyunda olan imtihanla biraz daha çətin idi 25-ci iyunda olan imtihan. 24-də çox daha asan suallar var idi. Düz bucaqlığın eyni uzunluğundan 3 dəfə kiçik olarsa, düz bucaqlığın perimetri 64-də bərabərdir. Sahəsini tapın, deyir mənə. Aha, deməli, sahəsini tapaq. Eyni, belə bir düz bucaqlı çəkmişəm, ABCD düz bucaqlısı. Eyni x-dirsə, uzunluğu 3x-dir. Çünki eyni uzunluğundan 3 dəfə kiçikdirsə, uzunluğu eynindən 3 dəfə böyükdür də deməli. Perimetri 64-dir. Perimetri nə idi? 4 tərəfinin də cəmi. Bildiyiniz kimi paraleldir bunlar. Paralel tərəflər bərabərdir. 3x-dir. 3x-dir, x-dir, x-dir. Bu 4 tərəfin toplayanda bizə perimetri verir. 3x üstə gəl 3x, üstə gəl x, üstə gəl x 64-dir. Bunların hamısını toplayanda eləyir 8x bərabərdir 64, x bərabərdir 8. N-ini tapdım 8, uzunluğunu tapdım 24. Sahə istəyirdi. Sahəmiz nəyə bərabərdir? A vur B-yə, yəni N uzunluğuna vurmalıyam. 8-i 24-ə vuracağam, o da eləyəcək 192. 12-ci sual çox-çox sadə bir sual idi. 11 vur 75 bölünsün, 25 vur 121 ixtisar edin, deyirdi. 11-dən 121-i ixtisar edirəm, elə 11-in özünə ixtisar gedir. Aşağıda qalır 11. 121-i 11-ə böləndə 11 edir. 25-dən 75-də 25-i ixtisar gedir, yuxarıda qalır 3. Yuxarıda 3, aşağıda 11 qalmışdır. Digər 13-cü sual, 3 bucaq ABC deyir, oxşardır 3 bucaq A1, B1, C1 3 bucaqlar deyir, oxşardır. Bucaq A 61, bucaq B 45 dərəcə olarsa, bucaq C1-i tapın. ABC və A1, B1, C1 3 bucaqlarını tapdım. Bu 61, bu 45-dirsə, 3 bucağın daxili bucaqların cəminə görə bu da 74-dür. Yəni 61-in üstə 45 gəlmişəm, 106. 180-dən 106 çıxmışam, 74. C bucağı 74-dür. Belə bir şey var. Əgər 3 bucaqlar oxşardırsa, deməli, bunun 2 bucağı, bunun 2 bucağına bərabərdir. Avtomatik 2 bucağı bərabərdir, 3-cü bucağı da bərabərdir.
Deməli, bu bucaqların üçü də bir-birinə bərabərdir. Ona görə C bucağı 74 dərəcədirsə, C1 bucağın özü də 74 dərəcəlidir. Keçirik 14-cü suala. Funksiya. Y bərabərdir. Kx plus B funksiyası ordinat oxunu M0,4 nöqtəsində kəsir və A 1-3, B 3-5 nöqtələrindən keçən düz xəttə paralel olarsa K vuru B hasilini tapın. İndi baxın. Y bərabərdir Kx plus B funksiyası verilir və ordinat oxunu nöqtədə kəsirsə, deməli X-i 0-dir, Y-i 4-dür, kəsir deyil. X-in yerinə 0, Y-in yerinə 4 yazdım. Yəni K vurulsun 0 üstə gəl, B bərabərdir 4. Buradan B-ni tapdım, 4-dür, düzdür. B-ni tapmışam, məndə K yoxdur. Yəni K-nı tapmalıyam. Digər ikinci bir funksiya yazdım. Yəni bu deyil, bu başqa bir funksiyadır. Ona görə buna K1, B1 yazmışam. Y bərabərdir K1, X plus B1 funksiyası. Bu ona paralel olan ikinci funksiyadır da. İndi bu nöqtələrdən keçir deyir. X-ına 1 verdim, Y-inə -3. İkinci dəfə yenə yazmışam. X-a -3 vermişəm, Y-ə 5 yazmışam. Bunu sadələşdirdim. K1-i 1-ə vurdum. K1 üstə gəl B1 bərabərdir -3. -3 K1 üstə gəl B1 bərabərdir 5. Bunlar tərəf-tərəfə çıxdı. K1-dən -3 K1 çıxanda eləyir 4 K1. B1-dən B1 çıxanda 0 eləyir. -3-dən 5 çıxanda -8 eləyir. K1 nəyə bərabərdir? -8-i 4-ə bölərəm, eləyər -2. K1-i tapdım -2. Əgər iki düz xətt bir-birinə paraleldirsə, onda bunların K-ları bərabərdir. Yəni bunun K-sı ilə bunun K-sı bir-birinə bərabərdir. Bu -2-dirsə, onda belə çıxır ki, bunun K-sı da -2-dir. Məndən də K vur B hasilini istəyirdi. K -2, B 4. -2-ni 4-ə vuranda -8 edir. Keçirik 15-ci suala. Oturacaqlar 6 və 10 olan düzbucaqlı trapesiyanın daxilinə çevrə çəkilmişdir. Həmin çevrənin radiusunu tapın deyir. Düzbucaqlı bir trapesiya çəkdim. Deməli, buradan bir hündürlüyü endirdim. Burası 6-dırsa, burası da 6-dır. Düzdür, çünki paraleldirlər. Onda, burası X-dırsa, burası da X-dır. Bunlar da paraleldir. Qarşı tərəfə paraleldir. Hündürlüyü olduğuna görə bura 90 perpendikulardır. Bütün hamısı 10-dırsa, bura 6-dırsa, bura 4-dür. 6 üstünə 4 gələndə 10 eləyir. Düzdür. İndi, belə bir xassiyyə vardır. Əgər 4 bucaqlığın daxilinə çevrə çəkilibsə, onda qarşı tərəflərin cəmi bərabərdir. Qarşı tərəflərinə də 6 üstünə 10 gələndə 16 eləyir. Onda belə çıxır ki, X-lə bu bir tərəfi, baxın bu tərəfi toplasam, o da 16 eləməlidir. Ona görə mən bura 16 çıx x yazmışam ki, 16 çıx x-lə x-i toplayanda elə 16 verir. Deməli, burada da Pifaqor teoremi tətbiq eləyə bilərəm. Bunun kvadratı üstə gəl, bunun kvadratı bərabərdir bunun kvadratı. X kvadratı plus 4-ün kvadratı bərabərdir 16 minus x-in kvadratı. X-in kvadratı üstə gəl 16 bərabərdir 256 çıxılsın 32x üstə gəl x kvadratı. X kvadratları istifadə olundu. 32x bərabərdir 256-dan 16 çıxdım 240. X də bərabərdir 240 32-yə böldüm elədi 7.5. İndi elə düşünün ki mən çəkmədim şəkil biraz körəlməsin deyə. Bunun elə bilin daxilinə çevrə çəkilibsə bu çevrənin diametri baxın. Bu çevrənin diametri eyni zamanda bu x-dir da. Düzdür? Bunun diametri bu x-dir. Yəni x elə hündürlüyü də yəni. Radiusu hündürlüyün yarısına bərabərdir. Radius nədir? Diametrin yarısına. Deməli, diametri 7.5-dirsə, radius da 3.75-dir. Yəni, 7.5-i 2-yə böldüm. Keçirəm 16-cı suala. Silsilə düşüb, A1 -2, A20 -192 olan, A-nin ədədi silsiləsində -92-yə bərabər olan həddin nömrəsini tapın deyib. A-nin bərabər A1 plus M-1 vur D düsturumuz var idi. Çox məşhur bir düstur. Bundan istifadə edirik. A20 -192-dir. A20-nin açılışı nədir? A1 plus 19-dir. Düzdür, 20-dən 1 çıxdım, 19 elədim. A20-nin yerinə -192 yazıram. A1-i verib mənə -2 yazmışam, plus 19-dir. Buradan 19-d-ni tapanda, bunu öbür tərəfə keçirdən deyilir -190. -190-ı 19-a böləndə deyilir -10. Mən D-ni tapdım, yəni silsilə fərqini tapdım, -10 elədim. Yenə də bu düsturdan istifadə eləyərək yazıram. Mənə deyir ki, AN -92-dir. Amma bu N neçədir məndən o soruşur. Bu nömrəsini soruşur. Baxın yazıram. A1-in yerinə yazdım burada -2. Plus N çıxılsın bir. N-i bilmirəm axı mənə o lazımdır. D-nin yerinə yazdım -10. Bərabərdir. A-N-in yerinə yazdım -92. -2, -10-u N-ə vuranda eləyir -10. -10-u -1-ə vuranda eləyir -10. Bərabərdir -92. Buradan aldım ki -100-ə bərabərdir. Ondan 2 çıxdım 8. -92 çıxı 8. -100 elədi. -100-ü -10-a böldüm, elədi -10. Deməli, nömrəsi 10 imiş. 17-ci sual. Fx bərabərdir sinus x, jx bərabərdir kosinus x funksiyalarının 0π/2 aralığında qrafiklərinin kəsişmə nöqtəsindən o x oxuna qədər olan məsafəni tapın deyir.
Aha. Belə bir şey. Sinus x ile cosinus x ne zaman bir-birinə bərabərdir? Və biz də cədvəldən bilirik ki, 45 dərəcədə onlar bir-birinə bərabərdir. Yəni kökdə 2/2 qiymətində. Gəlin, mən burada vaxt getməsin deyə sinus ile cosinusun qrafiklərini çəkmişəm. Baxın, sinus nə zaman? Sıfırları harda alır? Sıfırda alır sinus. Pi-də alır, bir də 2 pi-də alır. Düzdür, baxın, bu sinusun qrafikidir. Bu sinusun qrafikidir. Cosinus nə zaman sıfırlar alır? Cosinus. Pi/2 də sıfır alır. Ondan sonra 3π/2 də 0 alır. Deməli, bu da kosinusun qrafikidir. Bunlar kəsişir. Kəsişmə nöqtəsi, baxın. Kəsişmə nöqtəsindən deyir, OX oxuna qədər olan məsələ. Bu kəsişmə nöqtəsidir. OX oxu da budur, baxın. Bu X oxudur da bildiyimiz kimi apsis oxudur. Buradan bura kimi olan məsafəni soruşur. Bura 90 dərəcədir. Bu ortasıdır bunun. Bura 90-sa, bura 45-dir. Çünki biz dedik ki, 45 dərəcədə bir-birinə bərabərdir də. Buradan bura kimi məsafəni soruşur. Burada, baxın. π/4-də, x-in π/4-nə y neçə qiymət alır? Kökdə 2/2. Deməli, bu da buna paralel olduğuna görə buradan bura qədər məsafə ilə kökdə 2/2 olacaq. Keçirik 18-ci suala. Aha, çox ədlərdən də bu sual. A bərabərdir x kvadrat plus bx plus c. B bərabərdir x kvadrat plus mx plus m. Belə bir çoxluqlar verilib. Deyir, A və B çox ədlər, daha doğrusu çox ədlilər. Çox ədlərini yazın və B vur m plus c vur n-i tapın deyir bizə. Onu deyim ki, uşaqlar, sualların çoxu test toplusun suallardır. Yəni, yeni test toplusun suallarındandır. Yaxşı işləmiş olsaydınız, yəni sualları işləyə bilər, yaza bilərdiniz. Keçirik həllinə. A-nın, elə bilin, A-nın çox vuruqlarını yazırıq. X minus 3, bir də X plus 4-dür, düzdür, ortaq olanlar. Bunlar kəsişmə nöqtəsidir. X plus 4, X minus 3 vuruqlarını yazdım. Bunu vurdum. X-i x-a vurdum, x-i 4-ə vurdum, mənfi 3-i x-a vurdum, mənfi 3-ü 4-ə vurdum. X-i x-a vurdum, oldu x kvadrat, x-i 4-ə vurdum, 4x, mənfi 3-ü x-a vurdum, mənfi 3-ü x, mənfi 3-ü 4-ə vurdum, mənfi 12. 4x-dən 3x çıxanda ilir x. Sadələşdirdim. A-nın funksiyası nə idi? X kvadrat plus bx plus c deyildi. X kvadrat plus bx plus c. Bunu alt-alta yazdım. Deməli, B-nin yerində burada nə durub? B nədir? X-in əmsalı. B-nin yerində burada 1 durub. C-nin yerində nə durub? Mənfi 12. Deməli, B 1-dir, C mənfi 12-dir. Keçirəm B-yə. B-nin vuruqlarını yazıram. X çıx 8, bir də X plus 4-də ikisi üçün ortağı idi da X plus 4. Yəni, bunu vurub açıram. X-i x-a vururam. X kvadratı, x-i 4-də vururam. 4x, mənfi 8-i x-a vururam. Olur, çıx 8x, mənfi 8-i 4-də vururam, çıx 32. Qaldı x kvadratı yerində. 4x-dan 8x çıxıram, eləyir mənfi 4x. Mənfi çıx 32. B-ninkini də yazıram. B-ninki nə idi? X kvadrat plus mx plus n. M-in yerində nə durub? Mənfi 4. N-in yerində nə durub? Mənfi 32. İndi məndən istəyirdi. B vurulsun M. Üstə gəl C vurulsun N-i tap. B-nin yerində 1 durub. M-in yerində mənfi 4 durub. Üstə gəlinsin. C-nin yerində mənfi 12 durub. N-in yerində mənfi 32 durub. 1-i mənfi 4-ə vuranda elir mənfi 4. Üstə gəlinsin. Mənfi 12-ni mənfi 32-yə vuranda elir müsbət 384. 384-dən elə bilin. 4 çıxıram, 380 edir. Keçirəm 19.